Teşekkür ederim. Aynı çeşit, aynı çeşit menstruation diyeyim. Bilmiyorum. Haradasa 8 diyeyim. 8-11 2014 yıl. Biz yerleşirik Milan şehrinde. Kakaş da İtalyandı. El Margarita. Macaro. Bura Seyit Picorino ağanın Razvara Turan ziyaretgahıdır. Cəddi Razvara. Yani, özünüz baxın, bura ucu bucağı yoxdur. Ucu bucağı yoxdur bura. Qardaş zikr edir, bura niyyət edib gəlib, burada qurban kəsəcək, bura qurban gəsi, qabaqda da şeylər var. Qurban orada yıxıb kəsirlər. Gəlin görürüm. Ceyhan, Ceyhan, daldala çıx, Ceyhan. Pulu mənə verəsən, Ceyhan. Pulu mənə verəsən. Bizim də əqli qüsuru var. Bura gəlib ki, sən hər şeyə gülür, sən barmaq göstər gülür. Saqqızız varsa atın, yapışsa niyyətli tutacaq, deyil olaraq. Saqqız varsa atın, yapışacaq. Buradan o vaxtda şey edirdilər. Amma hala atın alınacaq. Buradan həmkə çekinirdilər. Burada kim çekinə bilirsə, onun arzuları yerinə yetirir. Orada görsünüzdə şey edin, adın adı. Tikanlıdır. Tikanlıdır. Kim orada çekinə bilirsə, arzusu gibi yerə gedir. Hələ heç kim çekinə bilməyib, hamı ölüb. Cəsətlər bura tullayırlar. Cəsətlər bura tullanılır. Üç gün burada atsız oturursan, dilək tutursan. Dilək tutursan. Basta qaçırsan. Ay, si, porque moi. Qaqaş da şeydi, Şveçlə İtalyanın qarşılığı. Si, la Madonna del Piero, la pizza, Pavarotti. Mamma mia. Mamma mia.